bugün çox xeyirli iş görmüşəm. Neynəmsən, oğlum? İki nəfər qatara gecikirdi. İtimi elə tuşladım ki, onların üstünə. Onlar qorxudan qaçıb qatara çatdılar. Ana, ana, yolkamız yanır. Oğul, yolka yanmır, parıldayır. Ana, ana, pərdələrimiz də parıldayır. Nənə, uşaqlar necə yaranır? Onları ya leylək gətirir, ya da kələmdən çıxırlar. Gördün, nənə bilmir. Gəl ona həqiqəti başa sala. Deyə balaca, böyük qardaşı dirsəyi ilə yavaşca vurur. Başa salaq, qocalıb bu yaşa çatıb, hələ də bilmir ki, uşaq necə yaranır. Başa salmasaq, öləcək, elə də bilməyəcək ki, uşaq necə yaranır. Ana deyir, Əli, dərslərini vaxtında elə, bugünün işini səhərə qoyma. Əli ayağa qalxıb getmək istəyəndə ana deyir, hara gedirsən? Tort yeməyə, yeyim sabaha qalmasın. Dərslər qurtarır. Tapdıq, pis qiymətli rüblüklə evə gəlir. Ana atanı gizlincə başa salır. Tapdığın keyfini pozma. Uşaq fikir eləyir. Qüruru qırılar, leybi yoxdur. Xətrinə dəymə. Bütün bunları səbirlə dinləyən ata axırı dözməyib soruşur. Yaxşı, belə pis qiymətlərə görə olar ondan üzr istəyim. Meşədə elan. Təzə dükan açılır. Birinci gün ayı gəlir, hamıdan əvvəl növbə tutur. Birazdan dovşan gəlir və hamıdan önə keçəndə ayı deyinib onu arxaya tulluyur. Biz burada növbə tutmuşuq ki, sən gəlib bizdən əvvəl keçəsən. Dovşan sakitcə uzaqlaşır. Növbəti gün eyni hadisə təkrarlanır. Ayı qəzəblənir. Yenə gəldin, get axırda dur. Dovşan dodaqaltı deyinir. Deyəsən, bu gün də dükanı aça bilməyəcəyəm. Toplantıda uşaqlar bir məsələni müzakirə etdilər. Niyə uşaqlar yalan danışır? Səbəb tapıldı, səbəb açıqlandı. Evdə və məktəbdə uşaqlara həddindən çox sual verilir. İki bağça uşağı işgüzarcasına söhbət edirlər. Mənim atamın maşınında qaz, tormoz var. Mənim isə atamın maşınında qaz və neft var. Əmək haqqının iki dəfə artırılmasını arzu edənlər, pulunuzu aynanın qarşısında saxlayın. Xoşuna gəlir məktəbə getmək? Məktəbə getmək də xoşuma gəlir, məktəbdən qayıtmaq da. Amma aradakı xoşuma gəlmir.